Milli Məclisdə səslənən fikirlərimiz xalqa çatdırılmırsa, cəmaatın Milli Məclisi söyməyindən giləylənməyək. Bu sözləri Millət Vəkili Fazil Mustafa deputatların Milli Məclisdəki çıxışlarının Azərbaycan televiziyasında yayımlanmasına münasibət bildirərkən deyib. Milli Məclisdə ASTV-nin fəaliyyətini tənqid etdiyim çıxışımın videosunu şəxsimizə qarşı fobiyası olan biriləri paylaşıb. Həmin çıxışımda televiziya vasitəsilə Milli Məclisin iclaslarında çıxışlarımızın verilməsinə tələb etmişəm. Bildirmişəm ki, burada səslənən fikirlərimiz mütləq halda çatdırılmalıdır ki, hansı məsələyə münasibətimizin necə olduğu barədə bilgilənsinlər. Bunu etmiriksə, o halda giləylənməyək ki, niyə cəmaat Milli Məclisi söyür? Yəni, sözü gedən çıxışımızda xalqın mənafeyinə toxunan hansısa səsləndirməmişik. Əksinə, vətəndaşlarımızın problemlərini qabartdığımız onlara çıxışımızın ASTV vasitəsilə qayçılanmasına diqqət yönəltmişik.